Nahçıvanlı beşer sivilizasyasının ilkin medeniyet ocaklarından biri kimi de değerlendirirler. Yüksek inkişaf yolu keçmiş, füsünkar təbiyyatıyla diller ezberi olmuş bu diyarın turizm imkanları inkişafını devam etdirir. Əməkdaşımız Zeynəb Mirzəyevanın xüsusi reportajı ile Muxtar Respublikanın incisi sayılan məkanlara səyahət edəcəyik. Ümumili lider Heydər Əliyevin həyat və fəaliyyətinin tarixi yaddaşı sayılan muzeydən başlayırıq. Muzey 1999-cu il mayın 10-unda fəaliyyətə başlayıb. Burada Heydər Əliyevin ailəsinə, uşaqlıq və gənclik illərinə həsr olunmuş stendlər, rəsmi sənəd və materiallar yer alır. Muzeyin ən maraqlı və diqqət çəkən ekspozisiyası isə milli öndərin qələmlə çəkdiyi azyaşlı qızın portretidir. Hazırda bu rəsmin bir nüsxəsi Bəhruz Kəngərli muzeyində qorunub saxlanılır. Özəlliklə qış aylarında turistlerin marağına səbəb olan məkanlardan biri Ağbulaq Xizəy mərkəzidir. Bura üst tutanlar kanatla ərazini seyr edə, landşafın özünə məxsusluğundan zövq ala bilərlər. Azərbaycanın 3-cü Xizəy mərkəzi olan Ağbulaq Xizəy mərkəzində mindiyimiz kanatın ümumi uzunluğu 985 metrdir. Minimum hündürlüyü burada 1818, maksimal hündürlüyü isə 2085 metr təşkil edir. Adı dillər əzbəri olan Duzaq Fizioterapiya Mərkəzi. Burada müxtəlif xəstəliklər duzla müalicə olunur. Burun tutulma, qaşınma, göz suyun axması, öskürək, xışıltı, nəfəs darıxma olursa, onlara yaxşı təsir göstərir. Belə ki, bəlğəm gətirir, immuniteti bərkidir. Antibakteriyal təsir göstərir. Culfa rayonuna səfər edənlərin diqqətini çəkən tarixi, dini məkanlardan biri Əsab-ı Kəfdə. Tədqiqatlara görə 100 illər bundan öncə mağara qədim türklərin sitayiş yeri olub. Əsab-ı Kəf iki dağ arasında yerləşən bir mağaradır. Əsab gənc oğlanlar, Kəf isə sığınacaq yerləşmə yeri mənasına ehtiva edir. İslami rəvayətlərə əsasən burada 7 nəfər gənc Dəqyanus adlı paçahın zülmündən qurtulmaq üçün məhz bu mağaraya sığınıb. Əsab-ı Kəfdə yerləşən gördüyünüz bu qaradaş dini inanclara əsasən 7 nəfər gəncin sığındığı yerdə. Bu yerdə olan izlərin isə onların kürək və ayaq izləri olduğu bildirilir. Dini inanclara görə insanlar Əsab-ı Kəf mağarasının yuxarı hissəsinə çıxaraq 7 müxtəlif ölçülü daşı bu şəkildə bir-birinin üzərinə qoyur. Bu isə o deməkdir, əgər daşlar tarazlığını qoruyub saxlaya bilərsə, həmin insanlar ürəklərində tutduqları niyyət və arzuları qəbul olacaq. Təqdim etdiyimiz bu gözəlliklər, sirlərlə dolu tarixi məkanlar həm yerli, həm də xarici ziyarətçilərin diqqətini çəkmək üçün bəhs edər. Qalır gəlmək və bütün bunları canlı-canlı yaşamaq. Zeynəb Mirzəyeva, Samir Göylərli, Space Xəbər.